Respublikaçı Alternativ Real Partiyasının sədri İlqar Məmmədov 5 il 6 ay həbs həyatından sonra ilk mətbuat konfransını keçirib. 3 saatdan çox davam edən mətbuat konfransında o jurnalistlərin çoxsaylı suallarını cavablandırıb. Real Partiyasının sədri həbsdən azad olunmasında beynəlxalq və yerli ictimaiyyətin, partiya fəallarının, xüsusilə medianın rolunun yüksək olduğunu bildirib. Bununla yanaşı o öz vəkillərinə də təşəkkür edib. İlqar Məmmədov bildirib ki, həbsinin səbəbi onu siyasi proseslərdən uzaqlaşdırmaq olub. Məmmədovun sözlərinə görə onunla bağlı çıxarılan məhkəmə hökmlərində ümumilikdə 19 hakim iştirak edib. Real sədrinin qənaətinə görə hakimlər qərəzli hökm verib. 2013-cü il prezident seçkilərində mənim iştirakımı elan etməyim mənim həbsimin bir nömrəli səbəbi. Yəni başqa səbəblər də var, amma prezident seçkilərində iştirak etmək niyyəti həbsimin bir nömrəli səbəbidir. Mən bu vaxtı demişim. Hansı addımlar atacağıq? Hüquqi addımlar. Əlbəttə ki, bizi indiki qərarlar qane eləmir. Qərarları oxumuşuq və təbii ki, bundan sonra biz onları məhkəmələrdə və Avropa Şurası Nazirlər Komitəsində mübahisələndirməyə davam edəcəyik. Və necə ki, əvvəllər qələbə qazanmışıq, 4 qələbə əldə etmişik. Mətbuat konfransında İlqar Məmmədovun vəkilləri də danışıb. Avropa İnsan Hüquqları Məhkəməsinin İlqar Məmmədov barəsində çıxarılan qərarlarını şərh edən vəkil Fuad Ağayev yaxın zamanlarda məhkəmənin Məmmədovla bağlı 3-cü qərarının olacağını da deyib. Avropa İnsan Hüquqları Məhkəməsinin indiyə 2 qərarı var və ola bilsin ki, 3-cüsü də bu yaxınlarda çıxacaq. Xüsusilə 2-ci qərarında bir mənalı olaraq İlqar Məmmə verilmiş ittihamları təsdiq edə biləcək sübutların olmadığı aşkarlandı. İlqar Məmmədov həbsxanada 2015-ci ilədək ağır təzyiqlərə məruz qaldığını bildirib. O, 8 həbs yerində saxlanılıb. Həbs yerlərindəki durum və təzyiqlərə məruz qalmağımla bağlı hüquq müdafiəçilərlə müzakirələr aparacağım, Məmmədov qeyd edib. Daha sonra real lideri iqtisadi-sosial göstəricilərlə bağlı maraqlı müqayisə aparıb. O, partiyanın hazırladığı diaqramı nümayiş etdirib və bildirib ki, onun həbsdə olduğu dövrdə ölkənin bütün sahələrdə iqtisadi-sosial göstəriciləri geriləyib. Bu zaman Real Partiyasının icra katibi Natiq Cəfərli deyib ki, ölkədə iqtisadi islahatları xalq tərəfindən seçilmiş hökumət apara bilər. Konkret hansı addımların atılması lazım olduğunu özümüz də bilirik. Bunu ictimaiyyətə də elan eləmişik. Proqram sənədlərimizdə də öz əksini tapıb. Sadəcə işlək və seçilmiş hökumət lazımdır ki, Azərbaycanda həm büdcə ilə bağlı problemləri, həm iqtisadi məsələlərlə bağlı problemləri, həm də İlqar bəyin qeyd etdiyi bu tənəzzül dövrü, bu son 5 il demək olar ki, Azərbaycan iqtisadiyyatında ən ağır dövr olub. Və bu dövrün önünə keçmək üçün, müəyyən addımlar atmaq üçün siyasi iştirakçılığın vacibliyi məsələsi ortalığa çıxır. İlqar Məmmədov mətbuat konfransının son hissəsini siyasi məsələlərə həsr edib. O, Real Partiyasının bütün seçkilərdə fəal iştirak edəcəyini bildirib. İlqar Məmmədov 2013-cü ildə İsmaili ixtişaşlarının təşkil ittihamı ilə 7 il müddətinə azadlıqda məhrum edilib. Avropa Məhkəməsi 2 dəfə real liderinin siyasi motivlərlə həbs olunması nəticəsində gəlib. Bu il avqustun 13-də Şəki Apellyasiya Məhkəməsi Məmmədovu 2 il sınaq müddəti olmaqla azadlığa buraxıb. Tapdıq Fəradoğlu, Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün.